Yığışdıq. Fikirləşirəm. Toya qalamət tam işə nevidna. Yox, fikirləşmə, bir az gözü başlayaq. Tak, uşaqlar, yığışdıq. 1, 2, davaysa. Salam, əleyküm. Ребята, тишина. Salam, əleyküm. Salam, əleyküm. Salam, güzəldir. Vəziyyət formalı bir istəyir. Salam, əleyküm. Okey, uşaqlar, yığışdıq. Tişina. Sağ ol. Sağ ol. Bırakın da fikirlərinizi. Bəlkə o səndən intervyu götürsün. Məndən götürərsiniz, narahat olmuruz. Bir şey olmaz. Ребята, собрались. Раз, два, камера, мотор, тишина. Salam. Siz 4 növr tarixində kim? Tak. Bəlkə özüm-özümə sual verim belə təzən özümdə bu. Şov, şov, sabrales, ribata. Dolun kimi. İndi dərs başlayacaq, müəllim başlayacaq. Tak, sabrales, kamera, motor. Yuxarıda da durursam, qabağımda olar oturasam. Mən belə baxıram. Olar. Sizcə, 4 növr tarixində nə baş verir? Да, ты салам не сказал. Я это вырежу. Хайсен, конец к там. Салам, сидите 4 на... Бір тарихында не баш верді? Фахри бай, бұн өзі мен де маракландыран бір сұалды. Біз сұалды жатып, біз де бұн өзірінде фәкли фікір бәрі мұсабелер апарымды. Sizden farklı olarak biz öz aramızda brainstorming ederek şu an. Farklı, bunun için farklı fikirler olsa da benim fikrimcə bu sadece olarak insanları... Ne kadar mı? Tak, tak, buyurun işte. Bu kesilecek. Sen ne de kesilecek? Kesilecek. Kesilecek, her şey kesilecek. Yok, keseceğim her şey. Danışın. Hadi, hadi, danışın. Sakin ol. Fikrimcə bu tarih. Məncə salam deyib bitirək. Yaxşı. Tak, tak, tak. Bir tarix o da kəsəcəm. Hər şey kəsəcəm. Davay, davay. Cəhərsən sağ. Davay, davay. Bəli, bəli. Nə tarix edir? Tamam, 15 saniyə. Nə tarix edir? О, я тоже хочу. А, яхшу, давайте, фикирляш, брейнсторминг. Я не сам брейнсторминг, да я не знаю, что мы делаем. Кубис. Буду идти. С чем? Травой? Кубис. О, травка, Травой. Вот ты испалился, брат. Кубис. Йолун отсылыш, да. А, кстати... Çox sağolunuz, çox sağolunuz, çox mükəmməl, əlaməm, çox xoşuma gəlir. Abone ziyyəti qolubun izə suniş qadr, qaq siqda. Ha, ha, başını qadra salmalısın. Biz rəsiyyə var, da? Nətə, nəyət, səqqə, qəyətə bir jilasın, əlaməm. Tak, bir də, mən başını kamera abışla şey edirəm. Şey yox, sən nədir? Əli, mən bir də abışla kameraya başlayım, sağolun, bir də başlayı salmalı, bir də, afirəcəm abim. Sağ ol. Ən informativ bir cavab.